Bir neçə gündür 19 yaşındakı futbolçulardan ibarət Azərbaycan millisinin təlim məşqi keçirilir və yığılmamız Avropa Çempionatının əsas seçmə mərhələsinə paytaxta hazırlaşır. Ağa Tahir Əzimovun rəhbərliyi etdiyi milli komanda məşqlərini Fövqəladə Hallar Nazirliyinin Hövsan qəsəbəsində yerləşən İdman Sağlamlıq Mərkəzində keçir. Martın 3-dən başlayan toplanış oyunlara əsas hazırlıq mərhələsi hesab edilir. 10 gün davam edəcək hazırlıq prosesində 16 gənc futbolçu iştirak edir. Baş məşqçi Ağa Tahir Əzimov pandemiyanın komandaya problem yaratdığını söylüyor. Mütəxəssisin sözlərinə görə seçmə mərhələyə hazırlığın bir hissəsi məhz bu səbəbdən baş tutmayıb. Uşaqlar düzdür, biraz fiziki cəhətdən biraz biz 5 ay bundan qabaq keçmişik fizikanı. Biraz zəifliyiblər, istəyirdik biraz toplanaq eləyək. Bir də bir ay bundan qabaq toplanmaq lazım idi. O da uşaqlar hamı 10 nəfər xəstələndi. Fiziki məşqləyə keçə bilmədik. Fiziki padqatov keçə bilmədik. İndi məcburuq daha zalda özü məşq eləyək. Çünki vaxtımız az qalıb. Pandemiyadan sonra cəmi bir yarışda, birinci MDB oyunlarında iştirak edən milli oyun praktikası baxımından heç də əziyyət çəkmir. Buna səbəb komandanın futzal üzrə yüksək liqada mübarizə aparmasıdır. Bununla belə Avropa Çempionatının əsas seçmə mərhələsində mübarizə aparacağımız komandalar da zəif deyil. Real baxmaq lazımdır ki, Xorvatiya millisi keçən Avropa birinciliyinin finalçısıdır. Yəni, onlarda məktəb çox yaxşı işləyir, yetişdirirlər, bir Pakalini gedir, obri gəlir dalıcan. Yəni orada iş gedir. Onlarla çətin olacaq. Özə evdə oynayırlar onlar. Yəni Latviyada gördüyümüz kimi bu 3-4 dənə yoldaşlıq görüşü oynayıb. Onlar da bütün oyunları udublar. Deməli onlar da zəif deyillər. Düzdür, koronavirusa görə 3-4 ay məşq eləmədik. İndi şükür Allah, hamımız yaxşı vəziyyətdəyik. İnşallah Xorvatiya üzərində qələbə qazansaq, sonrakı oyunumuz Latviya ilədir. Sona qədər çalışacağıq ki, qələbə qazanaq. Əlimizdən gələn hər şey eləyəcəyik. Bir neçə gün əvvəl Avropa Çempionatının seçmə mərhələsində iştirak edəcək millinin yer aldığı qrupun oyunlarının təqvimində dəyişiklik edilib. Buna səbəb Belarusun müvafiq yaş qrupundan ibarət yığma komandasının Xorvatiyada təşkil olunacaq mini turnirdən iştirakdan imtina etməsidir. Nəticədə 7-ci qrupda final mərhələsinə yüksəlmək hüququ verən bir vəsiqə uğrunda 3 komanda mübarizə aparacaq. Yığmamız ilk oyununu martın 17-sində Xorvatiyaya qarşı keçirəcək. Ertəsi gün isə futzalçılarımız Latviyalı həmyaşıtları ilə üz-üzə gələcək.